إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Bugündən etibarən inşallah əqidə dərslərinə başlayacağıq. Yəni həqiqətən də əqidə elmi ən şərəfli elmlərdən biridir. Şərəful ilmi, şərəful məlum. Yəni elmin şərəfi, yəni bir şeyin şərəfi, yəni elmin şərəfi onu öyrənən şeyin şərəfinə görə olur. Əqidə elmi də ən şərəfli elmdir. Çünki əqidə insanın taleyini həll edir. Yəni insanlar cənnətə əqidələrə görə girəcəklər. İnsanlar cənnətə əqidələrə görə girəcəklər. Ona görə yəni qısa bir risaləni seçdik. Allahın izni ilə hansı ki alimlər məsləhət görürlər. Bu da Şeyx Muhammed ibn Abdülvahhab rahimehullahın Usulul İman yəni risaləsidir. Və bu Usulul İman yəni imanın əsasları deməkdir. Deyir ki Allah Azze ve Celle buyurur ki yəni Quran-ı Kərimdə ki və kəzəlikə əvhəynə ileykə ruhən min əmrinə ما كنت تدري ما الكتاب ولا الإيمان ولكن جعلناه نورا نهدي به من نشاء من عبادنا وإنك لتهدي إلى صراط مستقيم deyir ki bunu وكذلك أوحينا إليك روحا من أمرنا yani bu kitabı sana yani bu ruhu öz katımızdan sana ne edirik vahiy edirik yani kitabı ما كنت تدري ما الكتاب ولا الإيمان Sən nə kitab bilirdin, nə olan şeydir, nə də iman. Fikir ver, Allah Teala imanı kitaba atıfla gətirdi. Yəni, iman o qədər şərəfli bir şeydir. Və sonra deyir ki, lakin deyir, biz bunu ilə istədiyimiz qulları nur etmişik, istədiyimiz qulları hidayət edirik. Və sonra Allah Azze ve Celle buyurur ki, وَاِنَّكَ لَتَهْدِي اِلَى صَرَاتٍ مُسْتَقِيمٍ Və sən insanları doğru yola hidayət edənsən. Burada bir fayda olaraq, Deyək ki, başqa ayda Allah Teala buyurur ki, وَاِنَّكَ لَا تَحْدِي مَنْ اَحْبَبْتَ İnsan sevdiyini hidayət edə bilməzsən. Nə badə zənn eləyəsən ki, Quranda ziddiyyət var. Yəni, o kəs ki, Quranda ziddiyyət zənn eləyir, ziddiyyət onun ağlındadır. Ona görə alimlər kitablar yazıblar. Necə ki, İmam Əhməd, rahiməhullah, Radd alə əz-zənadiqəti vəl-cəhmiyyə kitabını yazıb və bu, Qurandakı kim ki, Yəni, ziddiyyət var, iddia eləyir, onlara rəddiyə verir. Və həmçin Allah Azze və Cəllə buyurur ki, وَمَنْ يَكْفُرْ بِالْا۪يمَانِ فَقَدْ حَبِطَ عَمَلُهُ Kim imana küfür edərsə, əməli batil olar. Deməli, iman ən mühüm şeylərdən biridir. Və bu imanı Allah Rasulü s.a.v. Cibril hədisində bizim üçün cəm edib. Və soruşanda ki, ey Muhammed, yəni iman nədir? Deyir ki, əl-imanu ən tu'mina billahi və mələikətihi və kutubihi və rusulihi və liyumil əxiri və l-qadəri xayrihi və şərrihi. Və kim qədər imanın bir rüknuna küfür edərsə, əməli batil olar, əməli puç olar. Yəni, bu ayə, biraz qabaq dediyimiz ayə ona dəlildir. وَمَنْ يَكْفُرْ بِالْا۪يمَانِ فَقَدْ حَبِطَ عَمَلُهُ Kim imana küfür edərsə, yəni əməli batil olar, puç olar. Ona görə İbn Abbas radiyallahu anhümə buyurur ki, Qədərə iman gətirməyənin imanı yoxdur. Yəni, qədərlər üçün deyir. Deyir ki, kim ki deyərsə ki, qədər yoxdur, onun imanı da yoxdur. Çünki qədər imandan olan nədir? Bir rükundur. Bu, o demək deyir ki, kimsə qədəri inkar edirsə, yəni qədəridirsə, hansı ki, biz bilirik ki, mühtəzillər qədərlər olublar. Yəni, onlar kafirlərdir. Yox, məsələdə təfsilat var. Həmişə dayanmaq lazım, soruşmaq lazım. Onları təkfir eləmək ən xətərli bablardan biridir, ən Yəni, problemli işlərdən biridir ki, müsəlman ondan uzaq olmalıdır. Və iman, deməli, 6 əsası var. Allaha iman, mələklərə iman, peyğəmbərlərə iman, kitablara iman, peyğəmbərlərə iman, qiyamət gününə iman, qədərinə, xeyrinə və şərinə iman. Və Allah Rəsulu, həmçin Allah Azze və Cəllə imanı Quran-ı Kərimdə ağaca bənzədir. Ki, sənin zihnində iman formalaşsın deyə. Deyir ki, ələm təra keyfə daraballahu, məsələn, kəşəcəratin, tayyibətin asluhə, səbitun və fərquhə fissəmə. Deyir ki, görmüsəm Allah necə misal çəkir, o ağacı ki, o ağacın kökü yerdədir, yəni budaqları göydədir. Yəni, ağac imandır. Yəni, Allah Rasulü sallallahu aleyhi ve sellem həmçin hədislərdə imanı nəyə bənzədir? Xurma ağacına. Və deyib ki, o xurma ağacı mömin kimidir. Yəni, mömin iman gətirən, iman əhli.
Ona göre yani iman, Ehl-i Sünnet ve Cema'a imana tarifler koyup. Buhari rahimullah ve hemçinin başka alimler tarif edibler. Yani Buhari rahimullah deyir ki: "Laqaytu alfan min ulema'il amsar, kulluhum yaquluna el-imanu qawlun ve amel." Deyir ki, minden çok ülkelerin yani alimleriyle görüştüm. Hamısı deyirdiler ki, iman söz ve emeldir. İman söz ve emel. Necə söz ve emel? Yani qawlun, qawlul qalbi ve lisan. Kalbin sözü ve dilin sözü. Qawl deyende söz, söz ve emeldir. Söz deyende qawlul qalb ve lisan. Kalbin sözü ve dilin sözü. Hemçinin amelul qalbi ve cevarih. Yani kalbin emelleri ve zahiri beden üzvünün, üzvlerinin emelleri. Yaxşı, qawlul lisan bilirik, dinlen demek. Yani la ilahe illallah demek, öyle değil mi? Yaxşı, bəs kim deyər ki, kalbin sözü nədir? Təsdiq etmək. Əhsən, kalbin sözü təsdiq etməkdir. Kalbin sözü təsdiqdir. Təsdiq kalbin sözüdür. Ona göre imanın lügəvi mənalarından biri nədir? Təsdiq. Təsdiqdir. Lakin şəri mənada, necə ki biz bilirik ki, yəni lügəvi mənalar, yəni şəri mənalar lügəvi mənalardan götürülüb. Lakin şəri mənalar həm lügəvi mənadır, həm də qadrun zaid var orada. Əlavə bir nə var? Yəni lügəti mənası və ona əlavə olunub. Ona görə Şeyxülislam rahimullah deyir ki, tək təsdiq imanda kifayət eləmir şəri mənada. Nəyə görə? Çünki təsdiq yalnız xəbərlərə olur. Amma biz bilirik ki, şəriət həm xəbərlərdir, həm inşalardır. İnşa nədir? İnşa nədir? Əmirlər və qadağalar. Yəni əmirlər və qadağaları biz təsdiq eləmirik, iqrar edirik. Aydındırmı? Yəni iqrar edirik. Əmirlər, qadağalar təsdiq olunmur, iqrar olunur. Ona görə amma xəbərlər isə təsdiq olunur. Ona görə iman şər'i mənada, iqrar daha yaxında lüğəti mənada təsdiq deməkdir. Və ona görə Buxar rahimullah deyir ki, mindən çox ölkələrin, yəni alimləri ilə görüşdüm. Hamısı deyirdilər ki, iman söz və əməldir. Əgər kim əməli imandan çıxardırsa, o kimdir? Murciyadır o. Murciya. Yəni, əməli imandan görməyənlər kimlərdir? Murciyalardır. Aysa, ona görə əməl də imandandır. Bütün bu Əhl-i Sünnə və Cəmanın icma olunmuş nə idi? Yəni, əqidəsidir. Və Allaha iman 6 qismdir. Allaha iman 6 qismdir. Və Allaha imandan qabaq İslamın bəzi xüsusiyyətləri var. Yəni biz bilirik ki, Cəbrail hədisində imandan qabaq İslam gəlir. İslamı izah edir, sonra imana keçir. Yəni imandan qabaq İslamı bir ümumi olaraq baxış eləyək ki, İslam dini nədir? Və İslam dini necə ki, yəni alimlər buyururlar ki, yəni huvəllazi ba'asallahu bihi Muhammedan və xatamallahu bihil ədyanə. Deyir ki, Allahın Muhammed sallallahu əleyhi və səlləmlə göndərdiyi bir dindir və dinlərə o ilə xətm verilib. İslam dininə dinlərə xətm verilib. Sonra deyir ki, "Və əkməlehu li ibadihi." Dini kamilləşdirib. İslam dini kamilləşib. "Və ətəmmə bihi əleyhim ən-ni'mətə." Niməti onlar üçün tamamlayıb. "Və radiyahu lahum dīnan." Din olaraq İslamı seçib Allah Azze və Cəllə. Yəni din olaraq İslamı bizə razı qalıb. Sonra deyir ki, "Fələ yuqbalu min əhədin dīnan sivahu." İslamdan başqa bir din heç vaxt nə olmayacaq, qəbul olunmayacaq. Deyir ki, qal Allah Teala, yəni bu dediklərimizə dəlillər. Bu dediklərimizə dəlillər nədir? Allah Teala buyurur ki, Mə kənə Muhammedən, diqqətli olun bu ayəyə. Və bəzən görürsən ki, hətta bir neçə vaxt qabaq, bir nəfər gəlib, yəni zındıqlardan biri, özünü Peyğəmbər elan eləyənlərdən biri, gəlib qardaşlara deyib ki, yəni mən Muhammed axırıncı rasullardan idi, mən isə nəbiyəm. Və ona cavab verə bilməyiblər, qardaşlar, subhanallah. Və bu ayə ona rəddiyədir. Bu ayə onlara cavabdır. Mə kənə Muhammedun əbə əhədin min rəcəlikum və ləkin Rasulullahi və xatəmən nəbiyyin. Deyir ki, Muhammed sizin içərinizdə olan kişilərdən heç kimin atası deyil. Lakin deyir ki, Allahın rəsulu, bax sonra nə deyir, nəbilərin axırıncısıdır. Nəbi ilə rəsulun fərqin kimdir ya? Kitab verilən. Daha dəqiq. Hamısı şəriətlə gəlir. O da şəriətlə gəlir. Ona da şəriət verilir.
Ha. Yani ne bile olanlar, biri de var şeriat. Ah sen, sen. Yani rasullar muhalif kavme gönderilirler. Ama nebiler muvafık kavme gönderilirler. Ona göre Allah Teala ne diyor? İki, inna enzelna Tevrat fihi huden ve nur. Yahkumu biha nebiyyun allazina lillazina hadu lillazina aslamu lillazina hadu. Yani Yahudilerden iman getirenlere biz Tevrat'ı nazil ettik. Orada hidayet ve nur var. Deyir ki yani nebiler Tevrat'la Yahudilerden İslam'a girenlere hüküm verirdiler. Nebiler Tevrat'la Yahudilerden İslam'a girenlere hüküm verirdiler. Neyle verirdiler? Hükümle. Yani Tevrat'la verirdiler. Yani özlerin şeriatına muvafiq, kavmi muvafiq idi. Ben İsrail muvafiq idi. Lakin Tevrat'ı onlara ne edirdiler? İzah edirdiler. Bu ayet ne deyir? Velakin Rasulullah ve hatemen nebiyyin. İki nebilerin axırıncısıdır. Yani o dizisi ki mən nebilerin axırıncısıyam demək nədir? Yalancıdır, kəzzəbdir. Çünki elə Muhammed sallallahu aleyhi ve sellem rasuldur və nebilerin də axırıncısıdır. Biz bilirik ki hər rasul nebidir. Amma hər nebi rasul deyil. Və həmçinin Allah azze ve celle buyurur ki: "Yevme ekmeltu lekum dinakum ve etmemtu aleykum ni'meti ve raditu lekum islama dinen." İki bugün sizin dininizi kamilləşdirdim. Sizə olan nimetleri tamamladım və sizə din olaraq İslam'a razı qaldım. Ona görə İslam dini kamildir. Əgər kim bu dinə əlavələr eləyərsə, o əlavələr ondan qəbul olunmaz. Çünki bu din kamildir. Kamildir, yəni kamilin naqis yeri yoxdur ki, kimsə onun kərpicini qoysun, tamamlasın ki, desin ki, burası naqis idi, mən buranı tamamladım. Və həmçinin Allah Azze və Celle buyurur ki, İnna dina indallahi l-islam. Allah qatında yalnız din nədir? İslam dinidir. Və həmçinin Allah Teala buyurur ki, وَمَنْ يَبْتَغَ غَيْرَ الْإِسْلَامِ دِينًا فَلَنْ يُقْبَلُ مِنْهُ وَهُوَ فِي الْآخِرَةِ مِنْ خَاسِرِينَ. Yəni, kim İslamdan başqa bir din ardınca gedərsə, o din ondan qəbul olunmaz, o şəxs ahirətdə zərər çəkənlərdən olar. Deməli, İslamdan başqa bir din qəbul deyil. Və həmçinin Allah Teala bu dini bütün insanlara vacib edib. Bu dinin xüsusiyyətlərindən odur ki, yəni bütün insanlara vacibdir. Yəni, dəlli odur ki, Allah Azze və Celle buyurur ki, قُلْ يَا اَيُّهَا النَّاسِ. De ki, ey Muhammed, insanlara de ki, اِنِّي رَسُولُ اللّٰهِ اِلَيْكُمْ جَمِيعًا. Ey insanlar, mən sizin hamınıza olan Allah'ın Resulüyəm. Resulüyəm. اَلَّذِي لَهُ مُلْكُ السَّمَوَاتِ وَالْاَرْضِ. Hansı ki göylərin ve yerin mülkü onundur. لَا اِلَهَ اِلَّا هُوَ. Ondan başqa ibadətə layiq, məbud yoxdur. يُحْيِي وَيُمِيتُ. Yəni öldürən də və dirildən də odur. فَاَمِنُوا بِاللَّهِ وَرَسُولِهِ اَنَّبِيُّ الْاُمِّيِّ الَّذِي يُؤْمِنُوا بِاللَّهِ وَكَلِمَاتِهِ. Deyir ki, onun o Allah'a ve kelimelerine iman getiren, yani Allah'a ve Resuluna yani iman getirin, o Resulü ki ummiydi. Ummi ne demekti? Ummi. Yazmağı, oxumağı bacarmayan. Bu da Peygamber sallallahu aleyhi ve sellem möcüzelerinden biriydi. Yazmağı, oxumağı bacarmadan Allah azze ve celle Kur'an'ı onun için cəm eləmişdi. Yani o cürə ilimleri Allah da onun için cəm eləmişdi. Sonra deyir ki, hansı ki bu nəbi Allah'a ve onun kəlimələrinə iman gətirmişdi. وَاتَّبِعُوهُ لَعَلَّكُمْ تَحْتَدُونَ. Və ona deyir, tabi olun ki, bəlkə hidayət olasınız. Bax, diqqətli ol buradakı faydaya. Deyir ki, وَاتَّبِعُوهُ لَعَلَّكُمْ تَحْتَدُونَ. Deyir ki, ona tabi ol ki, hidayət olasın. Demək ki, kim ki Allah arasında tabi olmur, hidayət ola bilməz. Və yaxud onun hidayətində naqisliklər olacaq. Kim istəyirsə ki, hidayət olsun, hidayət yolunu tapsın, Allah Rasuluna sallallahu aleyhi ve selləmə tabi olsun. Allah Rasuluna sallallahu aleyhi ve selləmə tabi olmaq olmaz yalnız ilm öyrənmədikcə. Deməli, ilm öyrənməyən kəs Allah Rasulü sallallahu aleyhi ve selləmə tabi olmaz. Necə ki, tabi ola bilməz, necə ki, İbn-i Hüseymin rahimullah buyurur. Və həmçinin Səhih Müslimdə gələn hədistə Peyğəmbər sallallahu aleyhi ve selləm buyurur ki, وَالَّذِي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ لا يسمع بي احد من هذه الامه يهودي ولا نصراني ثم يموت ولم يؤمن بالذي ارسلت به الا كان من اصحاب النار. İki, Allah'a and olsun, yani nefsim elinde olan Allah'a and olsun ki məni eşidib mənə iman gətirməyən yahudi və nəsrani hardadır? Oddadır, cəhənnəmdədir. Və həmçinin iman dedi ki nədir? İman nədir? Söz və əməl. Ay sağ ol. Yəni iman təsdiq ما جاء به مع القبول والإذعان لا مجرد تصديق. Yəni iman, iman Allah Resulü sallallahu aleyhi ve sellem'in gətirdiyini qəbul etməkdir. Təsdiq edib qəbul etmək boyun əyməklə bərabər.
boyun əyməklə bərabər. Mücərrəd təsdiq etmək imana girmir. Nəyə görə? Çünki əgər mücərrəd təsdiqlə imana girsəydi, kim imana girərdi? Abu Cəhil. Abu Talib. Abu Talib nə eləmişdi? Təsdiq eləmişdi. Demişdi ki, ey Muhammed, əgər mənim qövmüm məni qınamasaydı, mən sənə nə eləyərdim? İman gətirərdim. Təsdiq eləmişdi, amma boyun əyməmişdi. Təkəbbürlük eləmişdi. Ona görə Abu Talibin küfrü hansı küfürdü? Küfr-ü istikbar. Təkəbbürlük küfrüydü. Qövmündən təkəbbürlük elədi, imana girə bilmədi. Bu küfür hətta iman əhlinin içində də mövcuddur. Bu küfrün nəyi? Qalıqları. Və çoxu kafirlərin, çoxu qeyri-müsəlmanların və hətta çoxu bidətçilərin haqqı yönələ bilməməsi səbəbi belə budur. Bu küfür yəni nədir? Qınaq küfürü. Yəni, təkəbbürlükdür, qınaqdan qorxur. Deyir ki, qövmün mənə deyər. Mən iman gətirsəm, qövmün mənə deyər. Nə qədər əsranilər var, İslamı qəbul edə bilmirlər. Bilir, İslam dini haqqdır. Haqq dini İslamdır. Amma qəbul edə bilmir. Nəyə görə? Deyir, qövmün mənə deyər. Nə qədər insanlar var, cahillikdən çıxa bilmir. Deyir ki, qövmün mənə deyər, qohum əqrabam, dost tanışım mənə deyər. Bilmir ki, Rəbbim mənə deyər. Bəxş eləyən Rəbbim, göz verən Rəbbim, işıq verən Rəbbim, sağlamlıq verən Rəbbim, həyat verən Rəbbim. Amma deyirsən ki, yəni onlar mənə nə deyər, subhanallah. Qiyamət günü qaçacaqsan onlardan. Qiyamət günü iki əlivi çeynəyəcəksən. Yəvmə yəaddu zalim alə yədeyhi. Yəqulə yə əleytən təxəzdüm ər-rasulü səbilə. Deyir, zalim həmin günü şiddətindən iki əlini çeynəyəcək. İki əlini ağzına salıb çeynəyəcək. İki əli çeynəməyi təsəvvür edirsinizmi, qardaşlar? Nə deməkdir? Nə qədər şiddət olacaq ki, əllərini dişləyib yiyəcək insan. Subhanallah. Deyəcək ki, vay olsun halıma filan kəsləri özümə dost tutmazdı. Yəni, vay olsun ki, mənim halıma nəyə görə mən Allah Rasulü sallallahu aleyhi ve sellemdən bərabər yəni, yol tutmadım. Yəni, xülasə olaraq iman nə oldu? Söz və əməl. Söz deyəndə nə qəsd olunur? Dilin sözü və qəlbin sözü. Dilin sözü deməkdir, sözdür, aydındır. Qəlbin sözü təsdiq. Bəs qəlbin əməlləri və zahiri, cavarihlərin əməlləri aydındır. Qəlbin əməlləri kim deyər, nədir? Qəlbin əməlləri təvəkkül etmək. Əsası üçdür. Ümid, sevgi, qorxu. Ha? Sevgi, ümid, qorxu. Bunlar üçdür. Sonra təvəkkül etmək və s. Yəni, çoxdur yəni, qəlbin əməlləri. Allah bir daha doğrusunu bu qədər kifayətdir. Allah təala istəyirəm ki, bizim üçün faydalı eləsin. Bu silsiləni axıra qədər çıxmağa Allah müvəffəq eləsin. Və axiru da'vana elhamdülillahi rabbil aləmin. Subhanəkallahu hamdik əşhadu an la ilaha illa əntə əstəğfiruka və etubu ilayk.